5 yaşına qədər uşaqların 60-66%-ində dəmir çatışmazlığı anemiyası hallarına rast gəlinir. Uşaqlar çox vaxt ana südü ilə qidalandırılmır, düzgün qidalanma rejiminə əməl edilmir. Çox vaxt süni qidalardan istifadə edilir. 6 ayından uşaqlara meyvə tərəvəz şirələri, 8-9 ayından ət məhsulları verilməlidir. Çox zaman analar bu cür qida rasyonu ilə uşaqları təmin etmirlər. Ona görə də 1 yaşına qədər uşaqlarda anemiya hallarına çox rast gəlinir. Uşaqda 6 aylığına qədər baş qaldıran anemiyaya səbəb daha çox anada bu problemin olmasıdır. Ananın qanında hemoqlobin, dəmir aşağı olduqda onun dünyaya gətirdiyi uşaqda da problem özünü göstərir. 3-5 aylık uşaqda anemiya olanda valideynlər deyirlər ki, bu problem necə yarana bilər? O zaman uşağın anasına fikir vermək lazımdır. Analar hamiləlikdən öncə və hamilə vaxtı qanlarını nəzarətdə saxlamalıdırlar.